Bir aydan çoxdur koronavirustan müalicə alan Bəhram Bağırzadə Instagram hesabında paylaşım edib. Paylaşımda deyilir, hələlik nə bacardımsa şəklini çəkdim. Hamıya təşəkkürlər. Qeyd edək ki, əməkdar artist Bəhram Bağırzadənin vəziyyətinin kəskin pisləşməsi səbəbindən daha əvvəl koronavirus xəstəliyindən müalicə olunduğu xəstəxanadan İyunun 13-də Mərkəz Gömrük Hospitalının reanimasiya şöbəsinə köçürülüb. Xəstənin ECMO cihazına qoşulmasına qərar verilib. İyulun 1-də Bəhram Bağırzadə ECMO cihazından ayrılıb. Xatırladaq ki, Bəhram Bağırzadənin müalicəsi 1-ci vitse-prezident Mehriban Əliyevanın nəzarətindədir.